Məlik cənin yarısı yatmaq. Aydın oldu? Yarısı yatır. Bu 1/3-ü ibadət, 1/3-ü hansı necə yə? Baxaq qalansa. Kim göstərər burada 1/3-ünü, hansı ibadətini? Ondan sonra 1/3-ü. Hansını? 1/3-ü, 1/8-i, 1/6-da. Yəni qalan hissənin 1/3-ü. Qardaş deyir ki, bax bu بسم الله وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وآله وسلم Əməbərt Assalamu alaykum və rəhmətullahı və bərəkətu. Assalamu <laughs> alaykum. İnşallah bu gün götürəcəyimiz dərs qəlb xəstəlikləri ilə əlaqəli olacaq. Daha doğrusu qəlb xəstəliklərinin müalicəsi. Çünki insanın maddi ehtiyacları olduğu kimi mənəvi ehtiyacları da var. Və insanın bədəni həstələndiyi kimi bədənin müalicəyə ehtiyacı olduğu kimi onun qəlbinin də müalicəyə ehtiyacı var. Və əslində insanın mənəvi ehtiyacları maddi ehtiyaclarından daha çoxdur. Çünki onun mənəvi halının salamat olması, qəlbinin səlim olması onun dünya və axirət səadətinin əsasıdır. Qur'an və sünnə buna dəlalət edir. Allahu səwqəllə neçə-neçə ayələrdə peyğəmbər sallallahu alayhi vəsəlləm bir çox hədisində buna işarə edib. Və o hədislərin birində Allah rəsululu alayhis salat vəsəlləm buyurur ki: "Ələ inna fil-cəsədi mudğə. İdə saləhat saləhəl-cəsədu kulluhu və idə fasədat fasədal-cəsədu kulluhu ələ və hiya'l-qalb." Həqiqətən də insanın bədənində bir ət parçası var ki, o salamat olanda insanın bütün bədəni salamat olur. Və o fəsada uğrayanda insanın bütün bədəni fəsada uğrayır. Ağah olun, bilin ki o da qəlbdir. Yəni insanın fəsada uğraması və insanın dünya və axirət səadətinə qoşulmasının əsası qəlbinin islahıdır. Onu görə Allah azza və cəllə buyurur ki: "Yevmə la yanfa'u amalun və la banun illə man atəllahi bi qalb-insan." Qiyamət günü insana nə malı, nə də bu dünyada öyündüyü, fəxrlədiyi övladları fayda verməyəcək. Allah'a səlim qəlbi ilə gələndən başqa. Yəni bütün şübhələrdən və şəhvətlərdən salamat olan qəlbi ilə gələndən başqa. Qiyamət günü Allah azza və cəllənin huzurunda qulu hesab günü qurtaran onun səlim qəlbi olacaq. Və ona görə insan qəlbinin salamat olması üçün çalışmalıdır. Və Allahu Azzavəcəllənin rəhmətindəndir ki, uca Allah ilin bəzi günlərini, bəzi aylarını bir növ qəlbin müalicəsi üçün fürsət edib. Hansı ki, o günlərdə, o gecələrdə, o aylarda insanın qalbi Allah'a doğru açıq olur digər günlərə digər ailələrə nisbətdə və sələfdən Yahya ibn Muaz rahimehullah deyir ki dəwâul qalb 5 əşya ibn Muaz rahimehullah ümmətə müsəlmanlara qalb xəstəliklərinin 5 növ dərmanını təqdim edir Va buyurur ki, dawaul qalb 5 təşiya. Qalbin dərmanı 5 şeydir. Va onlardan birincisi qiraatul Qur'an bit tadabbur. Yəni tədəbbürü ilə mənaları üzərində düşünərək Allahın kitabını, Allahın kəlamını oxumaq Qur'anı. Bu qalbin qəlb xəstəliklərinin ən birinci dərmanı Onu görə fikir verin. Allah azza və kəllə Quranda vəhyi həm də ruh adlandırıb. Quranda Allah azza və kəllə vəhyi ruh adlandırır. Nə üçün? Çünki qəlb vəhyi ilə həyat tapdığına görə. Necə ki ruhu ilə bədən həyat tapdığı kimi, vəhyi ilə də qəlb həyat tapdığına görə Allah azza və kəllə öz kitabında vəhyi ruh adlandırır. Və Qur'anın nazil olmasında əsas səbəb, ali məqsəd də onun ayələri barədə düşünmək, tədəbbür etmək və ondan nəticə çıxarmaqdır. Uca Allah buyurur ki: Kitabun anzalnahu ilayka mubarakun liyadabbaru ayatihi və liyetadhakkaru ulul albab. Bisana ağıl sahibləri ondan öyüd, nəsihat alsın və ayələri üzərində düşünsünlər deyənə mübarək bərəkətli kitabın nazil etdik. Yəni Allahu Zə vəcəllə bu ayədə göstərir ki, kitabın bu mübarək kitabın nazil olmasında səbəb nədir? Bu kitabın ayələri üzərində tədəbbür etmək. Digər ayədə Allahu Zə vəcəllə buyurur ki, əfəlä yətadəbbərunəl qur'an əm ələ qulubən əqfəluha. Yəni onlar Qur'an barədə, Qur'anın ayələri barədə düşünmürlər. Yoxsa onların qələbləri qıfıllıdır. Ona görə hətta sünnəyə baxsaq, bəzi sahabelər gəlib Peyğəmbər sallallahu alayhi və sallamdan icazə istəyəndə ki, biz istəyirik Qur'anı bir gündə, bir gecədə, iki gündə xətm edək, Peyğəmbər sallallahu alayhi və sallam onlara icazə vermədi. Dedi ki, "İqra fi sab'a və la tzidanna ala zalik." 7 gündə oxu və bundan artıqını etmə. Və bir rəvayətdə gəlir ki, Abdullah ibn Amra ən son hədd olaraq 3 günə icazə verir. Və bu hədislərin mənası nədir? Mənası odur ki, bir insan 1 günə, 2 günə Qurani xətm edirsə, bu ali məqsəd bununla hasil olmayacaq. İnsan təsstis Qurani oxuması ilə bu məqsəd hasil olmayacaq. O Quranın o qıraətində, ayələri üzərində tədəbbür edə bilməyəcək. Səbəb budur. Ona görə uca Allah buyurur ki, "Vara tilil Qur'ana tartilə. Qur'anı tərtil ilə oxu." Tələsmədən. Yəni aram-aram və mənaları üzərində düşünərək. Ona görə vacibdir ki, hər bir müsəlman ə, Qur'anı oxuyanda baxma ki, Allah Azza və Cəllənin rəhmətindəndir bu da. Hər hərfi üçün 10 savab yazır. Əlif, Lə, Mim artıq 30 səbapdır. Çünki Əlif bir hərfdir, Lə bir hərfdir, Mim bir hərfdir. Və bu səbap mənalarını bilməyə bağlı deyil. Hətta mənalarını bilməsən də. Dəlil elə bu hədisin özü. Çünki biz deyəndə ki, Əlif, Lə, Mim mənası nədir? Bir mənası yoxdur. Çünki bu kəlmə deyil, 3 dənə hərfdir. Ayırı-ayrı hərflər. Buna baxmayaraq Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, hər hərfinə 10 səbap yazılır. Deməli bu əcri əldə etmək üçün, bu əcri əldə etmək üçün qiraayətdə şərt deyil ki, mənasını anlayasan. Bu aydındır, bu mücərrəd olaraq əcr, savab əldə etmək üçündür. Lakin biz nədən danışırıq? Biz ondan danışırıq ki, insan Qurani oxuyur və o və o qiraayət onun qəlbi üçün şəfa olur. Uca Allah buyurur ki, "Ya Yuhannas, qadə caatkum möizətun mir rabbikum." və şifa limə fi sədur və hudan və rəhmatul lil mu'minin ey insanlar rəbbinizdən sizə açıq aydın bir öyüd nəsihət möminlər üçün hidayət və rəhmat o cümlədən sinələrdə olama qəlblər üçün şəfa olan kitab gəlmişdi Allahu əzə vəcəllə bu kitabı sinələrdə olan qəlblər üçün şəfa adlandırır və bunun hasil olması üçün Mütləq oxunan ayələrin başa düşülməsi şərtdir. Hətta bu hasil olsun deyə. Ona görə Quran oxuduqda vacib olan nədir? Quran oxuyanın bütün qəlbini Qurana verməsi və oxuyarkən tələsməməsi. Ayələr üzərində düşünməsi, oxuduğu ayələrin tərcüməsinə baxması ona qaranlıq qalan yelləri soruşub öyrənməsi və buna həris olması. Həmçinin Qur'anı oxuyarkən onunla birlikdə yaşaması. O qiraətlə birlikdə, o ayələri yaşaması. Məsələn oxuyanda ki, "Əleyhissallahu bi ahkamil hakimin". Məcər Allah hakimlərin ən hikmətlisi deyilmi? Onda deyir ki, bəli. Həqiqətən də Allah hakimlərin ən hikmətlisidir. Və yenəcə ki sünnədə varid olub, məsələn, cənnət ayələrini oxuyanda Allahdan cənnəti istəmək. Allahumma inni es'aluka'l-cənnə. Cəhənnəm ayələrini oxuyanda cəhənnəm əzabından Allaha sığınmaq. Allahumma inni a'uzu bika minan nar. Bu nədir? Bu oxuduğun Qur'anı həm də yaşamaqdır. İnsan Qur'anı oxuyanda tam vücudu ilə, qalbi ilə Qur'ana yönəlməsidir. Yəni Qur'anı oxuyursan, görürsən ki, cənnət ayələri gəlir. Onda qirayəti saxlayırsan və dua edirsən ki, "Allahumma inni es'alukəl-cənnəh" al və öz dilində. Cəhənnəm ayələrini oxuyursan və cəhənnəm əzabından Allah'a sığınırsan. Hətta bu namazda olsa belə. Xüsusən gecə namazlarında. Hətta bu namazda olsa belə qirayəti saxlayıb Bu cür dua etmək sünnədir. Və burada əsas fayda nədir? Əsas fayda budur ki, Quran oxuyan o oxuduğu ayələri həm də nə etməlidir? Yaşamalıdır. Və səbəblərdən birisi nədir? Hansa bir ayəni oxuyanda o ayəni təkrar eləmək. Ola bilsin insan bir ayəni oxusun, tam çatmasın. O ayəni 2 dəfə, 3 dəfə 4 dəfə, 5 dəfə, 10 dəfə təkrar, təkraral oxuması və bu sünnədir. Elə olub ki, peyğəmbər sallallahu alayhi və sallam bir gecədə bir ayəni oxuyub bütün gecə boyunca təkrar elə ola bilsin insan oxuduğu ayənin mənasını başa düşür. Mənanı başa düşür, lakin o oxuduğu ayə ona elə təsir edir ki, o istəyir ki, dəfələr də oxusun. Çünki oxuduğu Qur'anı həm də yaşayır. Necə ki Hasan el-Basri, rahimehullah bir gün uca e, Allahın bu ayəsini oxuyur. "Va in ta'uddu ni'matallahi la tuhsuha. İnnallaha la gafurur rahim." Əgər siz Allahın nemətlərini saysaz, o nemətləri sayib qurtara bilməzsiniz. Həqiqətən də Allah bağışlayan və mərhəmətlidir. Bu ayəni bu ayəyə gələndə gecə namazında, düz səhərəcə süb namazında bu ayəni durmadan təkrarlayır. Və əhlindən bəziləri bunu eşidir. Süb çağı ondan bunun səbəbini soruşanda deyir, "Hər oxuduqca üzərimdə olan Allahın nemətlərini xatırlayırdım." Və üzərimdə Allahın nemətlərini o qədər çox gördüm ki, yəni hətta sübhəcən yox. Bir neçə gün belə durmadan bu ayəni təkrar etsəydim belə az idi. Fikir verirsiniz. Belə baxanda bu ayədə başa düşülməyəsi bir şey yoxdur. Ayə aydındır. Wa antu uddu ni'matallahi la tuhsuha. Siz Allahın nemətlərini saysa, sayb qurtara bilməzsiniz. Burada başa düşülməyən bir şey yoxdur, aydındır. Onun uşaq da bilir, böyük də ham bilir. Lakin ayə gör oxuyana necə təsir edib ki, o qiraayəti necə yaşayıb ki, səf namazından sonra o ayəni təkrarlayır. Ona görə Quran oxuyanda Quran oxuyanda e, yəni aydındır ki, əcəmlərin, yəni ərəb olmayanların çoxusu ərəb dilini bilmir. Lakin köməkçi vasitələr var. Tərcümə və s. Və ya elə şeylər var ki, qardaşlar. Hətta ona bəzən ərəb dilini bilmək Yəni ehtiyac da olmur. O mənada ki, bəzi şeylər var, məsələn, Quranda ən çox təkrarlanan ayələrdəndir. Ya eyhəlləzinə əmən xitabı ilə başlayan ayələr. Görün Quranda demək olar ki, elə bir surə yoxdur ki, az qala elə bir səhifə yoxdur ki, və ya bir neçə səhifədən bir bu xitab gəlir. Bu xitab da Allah azza və cəllə tərəfindən mömin qullarına sənə xitabdır. Ya eyhəlləzinə əmən Yəni biri var, sən o ayəni oxuyasan və oxuyub üzərindən keçib gedəsən. Bir də var, o o ayəni oxuyanda, yəni ayə başlayanda ki, "Yeyuhellazina əmənu." Bir Abdullah ibn Mesud, radiyallahu anhu, səhabi görür, nə deyir? Deyir, o ayələr ki, Quranda "Yeyuhellazina əmənu" xitabıyla başlayır, yəni ey iman edənlər. Yəni Allah əzza və cəlla ayədə sənə xitab edir. Belə bir ayə gəldimi? fikir verin sahabanın fəhminə Qur'anı necə yaşayırıq? Deyir bil ki bu xitabdən sonra mütləq ya Allahdan bir əmir gələcək ya da bir qadağa. Bu tənbihdir, yəni diqqəti cəlb etmədir. Ona görə sən ayəni oxuyanda ki, ya eyühellezina əmənu ha? Hə? Həman diqqətli ol, çünki xitab sənədir axı. Əgər iman ehlisənsəsə Allah ha onun kitabına iman etmisensə, xitab sənədir. Və İbn Məsuud radiyallahu anhu deyir ki, bu xitabdən sonra ya bir əmr gələcək, ya da bir qadağa. Yəni qulağını yaxşı aç. Qalbini yaxşı aç. O xitabı oxuyub üzərindən keçmə. Və doğrudan da belədir. Məsələn Allahu Teala buyurur ki, əmanu, "Ey iman edənlər" və sonra mütləq görsən nə isə əmr edir sonra nə isə qadağan edir. Və ya bundan da irəlisi. Məsələn Quranda nə qədər ayələr var təqvana əmr edən. Məsələn, ya eyuhellazina amantakullah. Ey iman edənlər Allahdan qorxun, Allahın qarşısında təqvalı olun. Həmçinin bu bu qəbildən olan ayələridir ayət. Demək olar ki, demək olar ki, o ayələrdəki Allah azza və cəllə təqvana əmr eləyir. Təqvana. Təqvana əmr edəndən sonra Mütləq o təqvaya aparıb çıxaran səbəbi zikirlidir. Yenə isə əmredir. Yenə isə qalağan edir. Məsələn, ya yuhallazina amantakullah. Ey iman edənlər, Allahdan qorxun, Allaha qarşı təqvalı olun. İndi fikir ver ayənin sonuna. Va qulu qoula sadida. Və doğru söz söyləyin. Doğru söz söyləyin, yəni dilinizi qoruyun. Demə, sən artıq bunu oxuyanda başa düşürsən ki, Allah عزوجل sənə iman ilə və səfil xitab elədi və əmrlədi ki, ona qarşı təqvalı olasan və sonra dedi ki, dilə sahib ol. Bu sənə göstərməlidir ki, deməli dili qorumaq, insanın dilinə sahib olması təqva sifətinə aparıb çıxaran yollardan birisidir və bu cür. Məsələn, oxuyursan ki, uca Allah buyurur ki, "Məlməsi hubbu Məryəmə illə resul." Məryəm oğlu Məsih yalnız bir rəsul idi. Qad xalət min qablihi rəsul. Və ondan öncədə nə qədər rəsullar gəlib keçmişdi. Və ummuhu siddiqa. Və onun anası da siddiqa idi. Yəni sadiq möminə bir qadın idi. Kane yakulani taam. Və hər ikisi də yeməyi yeyirdi. Oxuyub keçirsən belə. Amma düşünəndə ki, Allah əzza və cəlla nədən başladı? Harda qutardı? Düşünməlsən axı. Uca Allah buyurdu ki: "Və bu ayədə e, İhsanı Allahın oğlu zənn edən və ya üç ilahdan biri zənn edən nəsraniyyə rəddiyə var. Hətta əqliyönlər. Oxuyan hər kəs üçün aydın olan açıq bir burhandır, dəlildir. Baxırsan ki, Uca Allah buyurdu ki: "İsa Məryəm oğlu İsa" bir rasuldur ve ondan önce de rasullar gelip geçip. Demek ayenin evvelinde Allah Azze ve Celle kimden danıştı? İsa Aleyhisselam'dan. Ve sonra dedi ki, ve ummuhu sıddiqa. Ve onun anası da sadik, mümine bir kadın idi. İsa'dan danışır, sonra anasından danışır ve bu esnada deyir ki, kâne yâkulâni ta'am. Her ikisi de yemeği yiyirdi. Allahuekber. Yəni ayəni oxuyan başa düşür ki, yəni Allahu Zəvəcəllə demək istəyir ki, yəni İsa və onun anası ilah değildi. Hər ikisi də yemək yiyirdi. Bunlar necə ilah ola bilər ki, yeməyə möhtac idi. Fikirləyirsiz? Və bu cür. Məsələ Allahu Zəvəcəllə buyurur ki, bayaq qeyd etdiyim ayə. Wa inta tuddu ni'matallahi la tuhsuha siz Allahın nemətlərini saysaz, o nemətləri sayib qurtara bilməzsiniz. Və fikirlərin bu ayə Quranda 2 dənə yerdə keçir. 2 dənə yerdə. Eyni ayədir, Quranda ayrı-ayrı 2 yerdə gəlir. Lakin bir yerdə ayənin sonu bir cür, başqa yerdə ayənin sonu başqa cür bitir. Bir ayədə Allahu Teala buyurur ki: "Və intəuddū ni'matəllahi la tuḥsūhā" İnna Allaha la ghafurur rahim. Və bir ayədə gəlir ki, "O entauddu ni'matallahi la tuhsuha, innal insana la zalumun kafar." Siz Allahın nemətlərini sayıb qurtara bilməzsiniz. Və sonra oca Allah buyurur ki, "Həqiqətən də insan zalım və nankordur." Yəni Allahın insana verdiyi o nemətlərin müqabilində insan nədir? Zalimdir və ankördür. Özdə fikir verin. Ayə insanın Quranda çox vəsfi var. İnsan tələskəndir. İnsan yəni unutqandır. İnsan zəif yaradılıb və sair və ilə axır. Quranda insanın tərifləndiyi insan cinsinin cins olaraq tərifləndiyi bir ayə yoxdur. Lakin Allahu Zəvəcəllə görün burada hansı sifətləri zikr edir? İnnel insana la zalumun kaffar. Həqiqətən də insan nankor və zalımdır. Nəyin müqabilində? Allah Azza və Cəllənin ona verdiyi nemətlərin müqabilində. Nankor diyə? Çünki o nemətlərə şükürləmir. Zalım diyə? Çünki Allahın verdiyi nemətləri itayət yolunda yox, asilikdə sərf edir. Bu deməli insanın Allahın ona verdiyi nemətlərə olan münasibətidir. O da nədir? Nankor, naşşükür və zalım, günahkar. Bütün nemətlərin müqabilində insan budur. İndi görün bu insanın müqabilində Allah Azza ve Celle necədir? Digər ayədə buyurur ki: "Siz Allahın nemətlərini sayıb qurtara bilməzsiniz. Sonra həqiqətən də Allah bağışlayan və mərhəmətlidir." O nemətlərin müqabilində insanın halına bax və insanın nankurluğunun müqabilində Allah səvhəcəllənd. Ona olan münasibətini. Və bu cür. Xüsusən də Quranda olan, məsələn, e, ayələrin sonluqları necə tamamlanır? Allah səvhəcəlla e, buyurur ki, "İnna rabbana lağafurun şakur." Həqiqətən də bizim Rəbbimiz bağışlayandır və şükr edəndir. Allah zəvacəllənin iki ismi. Hansılar? Əl-Ğafur, bağışlayan bir də Əş-Şakur, yəni şükr edən. Başqa ayədə oxuyursan, uca Allah buyurur ki: "İnnahu Ğafurun Şakur." Həqiqətən də o Ğafurdur və Şakurdur. Başqa ayədə oxuyursan, uca Allah buyurur ki: "İnallaha Ğafurun Şakur." Həqiqətən də Allah bağışlayandır və şükr edəndir fikir verirsiz? Deməli Allahın əşşakur ismi adətən hansı ismi ilə gəldi? Əl-Ğafur, bağışlayan. Bu alimləri düşündürüb nə üçün belədir? Ona görə ki, çünki əşşakur adının isminin mənası nədir? Yəni şükr edən, bildiyimiz. Yəni necə? Yəni Allah əzza vəcəllə şükr edir, bəli. Qul Allahın nemətlərinə şükrlədən deyil, nankordur. Lakin Allah Azzavəcəllə qulun az əməllərinə şükrlədəndir. Az əməllərinə. Yəni az əməllərdən şükrlədəndir və çox günahlarını bağışlayan. Ona görə Allah Azzavəcəllə buyurur ki: "İnnalllaha gafurun şakur." Həqiqətən də Allah bağışlayan və şükrlədəndir. O məşhur hədisdə gəldiyi kimi, Allah Azzavəcəllə pozğun bir qadını İta su verdiyinə görə onu bağışlayır, bağışlamır? Bağışlayır. O itayətkar qadın değildi. Möminə qadın değildi. O bütün həyatı pozğunluq içərisində kəsən bir qadın idi. Düzdür? Yəni çox günahların sahibi idi. Lakin Allah Azza və Calla onun bütün günahlarını nəyin müqabilində bağışladı? Çox əməlin yoxsa az əməlin? Deməli onun Bütün poşkunluq içində keçən həyatını Allah səvhə ilə başladı çünki o qafurdur. Kiçik bir əməlin müqabilində çünki o şakurdur. Və bu cür. Uca Allah buyurur ki Nebbi ibadi anni ana el-ğafurur-rahim. <laughs> Peyğəmbər sallallahu alayhi və sallam xitab edir ki qullarıma de ki qullarıma de ki Həqiqətən də mən bağışlayan və mərhəmətliyəm. Ayəni oxudum. Bu dediklərim sadəcə olaraq misallardır. Yəni bu misalların sayını çoxalmaq olar, yüzlərlə misal çəkmək olar Qurandan. Sadəcə olaraq ordan-burdan bəzi misallar verirəm. Yəni demək istədim budur ki, ayələri oxuyanda bucür təfəkkürləmək lazımdır. İnsan qəlbini Qurana açdıqda Allah da Quranı ona açacaq. Bunu bilin. Yəni sənin Quranla olan ünsiyyətin, Qurana qarşı münasibətin necə olacaqsa, Allahın sənə münasibəti də elə olacaq. Ona görə hətta bu hər şey elimlə həll olunmur. İbn Teymiyyə rahmehullahdan nəql edirlər, bəzən olurdu ki, bir ayəni, hansısa bir ayəni başa düşmək üçün 100-ə yaxın təfsirə müraciət eləyirdi. Baxım görüm bu barədə İbn Məhsud nə deyib, Şəib nə deyib, Mücahid nə deyib, falan nə deyib, falan nə deyib. Falan nə deyib. Və yenə də istədiyi mənanı oradan götürə bilmirdi. Və sonra alnını qoyurdu. <laughs> Ve sonra alnını Rahimahullah koyurdu yere ve dua edirdi ki ey İbrahim'e, ey Adem'e, ey Musa'ya, İsa'ya, ey Muhammed'e öğreden və dua edirdi ki, ey İbrahimə, ey Muhammədə öyrədən Rəbbim, mənə də öyrət. Yəni fikr verin. Yüzə yaxın təfsirə baxandan sonra yenə də istədiyi mənanı Allahın kitabından götürmürdü. Yəni istədiyi mənanı o təfsirlərdən ala bilmirdi. Və acizana şəkildə hətta bir rəvayətdə gəlir ki, alnını yox, üzünü yerə qoyurdu torpağa və dua edirdi ki ey İbrahimə, ey Musaya, ey Muhammədə öyrədən Rəbbim mənə də öyrət. Yəni insan Qur'an-a qarşı qəlbini nə dərəcədə açacaqsa, Allah Azzə və Cəllə də o Qur'anı ona qarşı açacaq. Bayaqla zikr etdiyim ayədə Uca Allah buyurur ki: "Ya Muhamməd, qullarıma de ki, Ənni Ənəl Gəfurur Rəhim." Həqiqətən mənəm Gəfur və Rəhim olan. Bağışlayan və mərhəmətli. Sən bu ayəni oxuyursan, diqqətli ol bura. Bu ayəni oxuyursan ki, Allahu Teala deyir ki: "Ey Məhəmməd, qullarıma de ki, bağışlayan və mərhəmətli mənəm." Və sonra ayənin davamına baxın. Buyurur ki: "Və ən əzabı huvel əzabul əlim." Və mənim əzabım isə ən şiddətli olan əzabdır. Allah zəvəccəllə birinci dedi ki, Ğafur, Rəhim, mərhəmmət, rəhmet sifətini gətirdi və sonra dedi ki, lakin mənim əzabım ən şiddətli əzaptır. Və başqa ayədə oxuyursan ki, Ğafiri zənb. Allah günahları bağışlayandır. Günahları bağışlayandır. Və qəbilətəv. Tövbələri qəbul edəndir. Şədidil əqab. V həm cinin əzabı Cəzası intiqamı şiddətli olandır. Fikir verin. Rəhmet sifətindən sonra Allah əzzabını qeyd eləyir. İnsan düşünməlidir. Burdan çıxan məna nədir? Yəni insanın həyatı tək rəca üzərində, Allahın rəhmətinə ümid üzərində qurulmalı deyil. O ümidlə yanaşı həm də onda nə olmalıdır? Allahın əzabından qorxu. Fikir verin ayələrə. Ona görə də Allah buyurur ki, "Vaduhu xaufan və tama". Allah'a necə ibadət edin? Qorxu və ümid arasında. Hansı ki o ibadətin iki rukunudur. İnsanın bütün əməllərini, ibadətini ayaq üstündə tutan iki əsasdır. Yəni insan əməl edirsə, o Allahın rəhmətindən ümidini kəsməli deyil. Çünki Allah şakurdur. Az əmələ şükr edəndir. Lakin əməlinə də arxayin olmalı deyil. Və qorxmalıdır, ehtiyatlı olmalı ki o əməl Səbə hesab günü ondan qəbul olunmaya bilər. Və həyat belədir. Qorxu ilə ümid arasında. Və bu iki şey bütün ibadətlərin roknudur. Və bu cür misalları çox uzatmaq olar. Allah azza və cəla buyurur ki: "Hamzın bildiyi surətdir. Və adiyatə dabha, falmuriyata qadha, falmugiratə subha, fa'tharna bihi naq'a, fa'wasadna bihi cəm'a. İnnal insana lirabbihī lakanūd." Allahu əkber. Allah zəvəcəllə atlara and içir. Döyüş atlarına, mücahidlərin atlarına. And olsun çapar atlara. And olsun dırnaqlarından qığılcım çıxaran atlara. And olsun toz tozanaq qoparan atlara. Qorxmadan düşmənin üzərinə həmlə edən atlara ki, həqiqətən də insan öz Rəbbinə qarşı olan körd. Fikirləşirsən ki, bu antların insanın Rəbbinə qarşı olan nankörlüyü ilə nə əlaqəsi var? Biraz insan fikirləşəndə başa düşür ki, Subhanallah. O atlar hansı ki mən onun rəbbi deyiləm. Sadəcə olaraq Allah Azzavəcəllə bu dünya həyatında onu mənə ram edib, mən onun sahibiyəm. Hə? Və ə, rahatlıq məqamı deyil. Yəni düşmənin üzərinə hücum çəkilən təhlükə məqamında sahib olduğum heyvan mənə tabedir. Yəni öz sahibinə nankörlük eləmir ayağını vurdu, gedir irəli. Bunun müqabilində innal insane lirabbihilakanud. Həqiqətən də insan öz Rəbbinə qarşılan kördü. Onda başa düşürsən ki, bu antlarla insanın nankörlüyünün əlaqəsi nədir? Və bucür. Və bucür. Bu Yahya ibn Muaz rahiməllahın dediyi birinci dərman idi. Qalib xəstəlikləri üçün. O da nədir? Qiraatul Qur'an bit tədabbur Qur'anı tədəbbür ilə oxumaq. Qur'anı oxuyarkən qəlbi ona açmaq. Və ikinci xalaul batn. Rəhməhullah buyurur ki, ikinci dərman qarnın mədənin az qalmasıdır. Yəni bildiyimiz oruc. Nə üçün? Çünki aclıq insanın nəfsində olan o hərsliyi və şəhvətində olan o istiliyi söndürən əsas səbəblərdəndir. Çünki insanın nəfsində şəhvətində bir istiliyi var. Məsələn, insan qəzəblənəndə qızır. Çünki bu şeytanlandır. O qəzəb insanı itayətə aparmır, asiliyə aparır. Ona görə hər bir, hər bir asiliyin istiliyi var. İnə nəfsə ləmmarətun bi-sū. Həqiqətən də nəfs insana durmadan pisliyə əmr edir. Ona görə fikir verin. Peyğəmbər sallallahu əleyhi və səlləm dua edəndə ki: "Allahummaq, Allahummaqsil min xatayyaya bi-səlc vəl-mə'i vəl-bərəd." Mə Allahım, mənim xətalarımı yu, nə ilə? Su ilə, dolu ilə, qar ilə. Yəni xətaların suyu ilə, dolu ilə, qar ilə yulmasında məna nədir? Məna budur. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm demək istəyir ki, bu hədisdə, bu duası ilə, yəni hər bir asiliyin istiliyi var. Və bu da Allahın hikmətindəndir ki, insan o asiliyi edəndə o istiliyi nəfsində hiss elir və bu əslində Allahdan ona hüccətdir. Cəhənnəm odunu xatırladır. Ona görə peyğəmbər sallallahu alayhi ve sallam duasında deyir ki: "Allah mənim xətalarımı su ilə, dolu ilə, qar ilə təmizlə." Yəni o nəfsimdə olan istiliyi söndür. Və biz də bilirik ki bu şəhvətin özül mayası nədir? Yemək içmək. Şəhvətin özül mayası yemək içməkdir. Əgər insan şəhvətin özül mayasını azaldırsa təbii ki o onun nəfsində öz izini, öz təsirini buraxır. Hətta bu heyvanları əhilləşdirmədə belə istifadə olunan üslubdur. Bir insan vəhşi heyvanı əhilləşdirmək istəyirsə, birinci onun yemeyini kəsir. Bir neçə gün ona yemək vermir. Va sonra başlayır bir neçə gün verəndə az-az verir. Hətta o vəhşi heyvanı özünə tabe elətdirənəcən. Və nəfsim misalı da budur, vəhşi heyvan misalı. Ona görə heç vaxt ac insan ilə daima tox insan halı eyni olmur. Görsən, insan ac olanda, insan tox olanda çox şey düşünür. Gözü qanıyır, ağlına min bir fikir gəlir, qarnı toxdur. Artıq şeylər istəyir. Bu bir misaldır. Amma insan ac olanda halı o vəziyyətdə olmur. İnsanın gözü qaynamır. İnsanın nəfsində bir sakitlik, huzur, rahatlıq hasil olur. Bunu oruç standa tam hiss edilir. Xüsusən də davamiyyətli oruclarda, məsələn Ramazan ayında. Ona görə Yahya bin Muaz rahmehullah bunu xüsusi ilə qeyd eləyir ki, "Xalaul bahtini bisiyam." Oruç tutmaq ilə mədənin az qalması qalıb xəstəlikləri üçün ayrıca bir dərmandır. Və sonra mərhumullah deyir ki, üçüncü dərman nədir? Qiyamülləy. Gecə namazı. Gecə namazı. Çünki gecə namazı necə ki Allah azza və kəlla Furkan surəsində Rəhmanun qullarından danışanda buyurur ki, "Əlləzina yebituna li rabbihim sujjadan və qiyama." Onlar hansılar ki, bütün gecəni öz rəbləri üçün səcdədə və qiyamda keçirlər. Peyğəmbər sallallahu alayhi və sallam Abdullah ibn Ömərət deyərdi ki, Abdullah salih insandı, lakin gecə namazına qalxsaydı lap yaxşı olardı. Və həmçinin Peyğəmbər sallallahu alayhi və sallam Mədinəyə gələndə Mədinə əhline bəzi tövsiyələr edir. O tövsiyələrin içərisində Mədinə əhline ilk elədiyi tövsiyə gecə namazı olur. Və Kədir ki, gecə namazı sizdən əvvəlki bütün ümmətlərdə olan salih kişilərin adəti olub. Və gecə namazı qəlb xəstəliklərinin dərmanıdır. Nə üçün? Çünki ümiyyətlə gecə namazı insanın ikhlasına, Allah ilə olan sadiqliyinə dəlalət edən dəlillərdəndir. Təsəvvür et ki, bütün insanlar yatıb, sən durursan, və yuxunu haram qatıb gecənin bir qismini Allahə ibadətə sərf edirsən. Bu ixlasa dəlalət eləyir. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, gecə namazlarının gündüz namazlarından üstünlüyü gizli verilən sədaqənin aşkar verilən sədaqədən üstünlüyü kimidir. Yəni heç gizlində verilən sədaqə, o sədaqə ki, Sağ əlin verdiyini sol al bilmir. Belə bir sədaqə başqarda verilən sədaqə ilə eynidir? Eyni olmadığı kimi Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, gecə namazlarının gündüz namazlarına olan üstünlüyü də budur. İxlasa dəlalət edir. Həmçinin gecə namazı elə bir ibadətdir ki, gecə vaxtı qulun bəndənin Allah ilə üzbə üz qaldığı vaxtdır. Bu hər namaza aid Ümmetlə namazda insan qibləyə yönələndə o Allah azza və cəllə ilə üzbə-üzdür. Lakin o bunu bəzən hiss edir, bəzən hiss etmir. Və o bunu hiss edəndə namazında xoşa hasil olur. Və bu da xüsusən gecə namazlarında olur. Ona görə Hasan el-Basri rahimeullahdan bir gün soruşulur ki, nə üçün gecə namazına qalxan insanların üzü nurlu olur? Rəhiməllah da deyir ki, çünki onlar gecənin zülmətində Allah əzza və cəllanın nuru ilə üzbəyüz qalırlar və Allah da öz nurundan onlara əta edir hər gecə. Səbəbi budur. Və həmişə fayda olaraq onu deyim ki, gecə namazlarının 5 mərtəbəsi var. 5 mərtəbəsi. Aşağıdan yuxarıya doğru desək, onlardan birincisi hansıdır? İşa namazından Həmen sonra gecə namazını qılmaq. Çünki gecə namazının vaxtı işa namazından sonra başlayır. Hətta bəzi alimlər deyiblər ki, məğrib namazından sonra. Amma işa namazını götürsək, gecə namazının vaxtı başlayır işa namazından sonra təsbiq namazına qədər. 1-ci dərəcədə olan ən aşağı gecə namazı hansıdır? İşa namazından sonra qılınan Və əgər bir insan, bir insan gecə namazı qılmıyandsa, görə elə bundan başlasın. Nəfsini çox yükləməsin. Azdan başlasın, asandan başlasın, çoxa doğru. Asandan başlasın, çətinə doğru. Abdullah ibnə Mubarrak, Rəhimeullah deyir ki, mən 20 il gecə namazı üzərində özümü tərbiyələndirdim. 20 il. İndi 20 il artıq o namazın dadını çıxarıram. Bunu kim deyir? Abdullah ibn Mubarak. Rahimehullah. O alimlərdən olub ki, özündə elmi və zahidliyi birləşdirən kəslərdən olub, nadir insanlardan. Yəni bu hər alimə müvəffəq olmur. Hər insana müvəffəq olmur. Elmlə ibadəti cəm etmək. Çünki bəzi insanlar var, özünü ibadətə verir, abiddir. Amma elmdə cahildir. Və bəzi insanlar var özünü elmə verir, elimdə alimdir, amma abid deyil. Yəni hər alim, hər insan buna müvəffəq olmur ki, ibadət ilə elmi, alimliyi ilə abidliyi özündə cəmləsin. Və Abdullah ibn Mubarak onlardandır. O kəslərdəndir ki, özündə ibadətlə elmi cəm edən sələfin imamlarından olub. Deyir ki, gecə namazı üzərində 20 il çalışdım. Və artıq 20 ildir onun dadını çıxar. Bu birinci, ən aşağı olan dərəcəsidir. Şə namazından həmin sonra. Və ondan yuxarı olan dərəcəsi hansıdır? Yatmamışdan qabaq. Yatmamışdan qabaq. Ola bilsin sən şə namazını qılmısan 8-də, amma yatacaksan 10-da və ya 11-də. Şədan həmin sonra qılmırsan, qılırsan yatmamışdan qabaq o ikinci dərəcəsidir. Və üçüncü dərəcəsi hansıdır? Süb namazından qabaq. Süb namazından qabaq gecə namazını qılmaq. Yəni gecə namazı üçün ayrıca durmursan. Süb namazı üçün durursan. Necə deyirlər? Bir daş ilə iki quş vurmaq misalı. Yəni süb namazına durursan, lakin bir 10 dəqiqə, 15 dəqiqə qabaq. Məxfusu olaraq gecə namazı üçün durmursan sübü üçün durdun. Lakin 10-15 dəqiqə qabaq. Gecə namazını qılırsan və 10-15 dəqiqədən sonra süb girir və sonra süb qılırsan. Bu 3-cü dərəcədir. Və bundan da yuxarı olan dərəcəsi gecə namazı üçün məxsus durmaq. Gecə namazı üçün ayrıca durmaq. Ayrica durmaq və gecə namazını 3 rükat, 5 rükat qılıb yatmaq və süb üçün ayrıca durmaq. Bu 3-cüdən daha həvslidir. Və ən yüksəyi 5-ci dərəcəsi isə gecə namazı üçün ayrıca durub gecənin 1/3-ünü ibadətlə keçirmək. Və sonra yatıb süb namazı üçün ayrıca durmaq. 4-cüdən fərqi odur ki, 4-cü dərəcədə insan gecə namazına qalxır, 3 rükət, 5 rükət qılır, yatır. Gecənin 1/3-ünü, son 1/3-ünü yox, ümumən 1/3-ünü ibadətlə keçirmir. Lakin bir də var, ən sonuncu dərəcə 5-ci dərəcə Davud əleyhissalamın ibadətidir. Davud əleyhissalamın gecə namazıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, ən əfsal oruc Davudun tutduğu orucudur. Bir gündən bir bəən əfsal ibadət də Davud əleyhissəlamın ibadəti olub gecə ibadəti Davud əleyhissəlam nə edirdi? Dəsdən sonra onu mən lövhədə yazıb izah edəsəm. Qısa olaraq deyim. Gecənin yarısını yatardı. Gecənin yarısını yatardı. Sonra 1/3-ünü ibadətlə keçirərdi və 6də 1-ni tezlən yatardı. Lövhədə izah edəndə inşallah aydın olacaq. Və bu 5-ci dərəcə Davud əleyhissalamın ibadəti olub, həmsinin peyğəmbər sallallahu əleyhi və səlləmdə bu hal üzərində olub. Və bu da Yahya bin Muaz rəhimeullah deyir ki, qiyamul leyl insanın gecə namazına həris olması, yəni mümkün deyil qardaşlar. Bir insan gecə namazına qalxandır, və onun qalbi qəflətdə olsun. Bu mümkün deyil. Bu elə bil ki, odla suyu bir araya gəlmədiyi kimi, bir araya gəlməsi mümkün olmayan bir şeydir. Bir insan gecə namazına, yəni insanlar yatıb bu üzərindən soyuq qış gecəsi yorğanı qaldırır və Allah üçün ibadətə qalxır. Bu mümkün deyil belə edənin qalbi qəflətdə ola. Bu mümkün deyil. Əgər Allahu Teala qulun az əməlinə şükr edəndisə, belə əmələ Allahu Teala necə şükr etməsin? Onun qəlbini qəflətdə saxlasın. Bu mümkün deyil. Sonram Yahya ibn Muaz rahmeullah deyir ki, 4-cü dərman nədir? Ət-tadarru'in də səhər. Sübçağına yaxın səhər vaxtı, sübçağına yaxın, yəni süb namazından qabaq Allahdan bağışlanma diləmək yalvarışla Allah'a dua etmək. Və fikr verin Yahya ibn Muaz rahmeullah bunu gecə namazından ayırır. Bunu ayrıca qeyd eləyir. Səbəbini kim deyər? Allah Subhanahu ki hər cəzası sonsuzdur. Yox, hətta gecə namazına qalxan inşallah lövhədə izah edəndə görəcəksiniz. Onsuz da Davud alay salamın ibadətini edən gecənin son üçdə birindən payını alır. Cəhəbəs bundan getmir. Biz gecə ibadətini qeyd edəndə dedik ki, gecə namazını qılıb sonra yatır. Yatır süpə yaxın yəndə durur. Süpə 5 dəyə qalmış, 10 dəyə qalmış. Hansı ki, ona ərəb dilində səhər vaxtı deyirlər. Bizim də dildə də səhər deyilir, lakin ərəb dilində səhər, yəni süb namazından az öncə olan vaxt. O vaxtı Allahdan bağışlanma diləmə ilə keçirmək. Hətta 1 dəqiqə Yarım dəqiqə də olsa istighfar. Yəni insanın günü süp açılır, insan gününə nə ilə başlayır? İstighfar ilə. Yəni özümüz təsəvvür edirik, mümkündürmü ki, belə dilin sahibi olan qəlb qəflətdə ola? Və bu gecə namazından ayrı bir şeydir. O ayrı bir dərmandır. Bu ayrı bir dərmandır. Sanki nur üzərində nur kimi. Və Yahya bin Muaz, rahimehullah. bunları bir-birindən ayıranda, ayrı ayrılıkta qeyd de özündən demir. Çünkü Allah Azza ve Celle öz kitabında bunları birbirinden birindən Ve her birisini ayrıca zikr Fikir verin, Kur'an'da iki yerde gelir. Biri Əvdariya suresinde 18. ayada. Uca Allah buyurur ki, vabil أَسْحَارِهُمْ يَسْتَغْفِرُونَ Allah Azza ve Celle buyurur ki, وَبِلْ أَسْحَارِهُمْ Ashar, sözünün cəmidir. وَبِلْ أَسْحَارِهُمْ يَسْتَغْفِرُونَ Onlar sübhə yaxın Allahdan bağışlanmad deyirlər. Başqa şey demədi ya. Uca Allah dedi ki: "Və bil-əsḥārihum yəstağfirun." Sübhə yaxın Allahdan bağışlanmad deyirlər. Və digər ayədə Əl-İmran surəsi 17-ci ayədə Allahu Teala buyurur ki: "Əs-səbirin", səbir edənlər, "və-sadiqin", sadiqlər, doğru danışanlar, "və-qanitin", Allaha mütə olanlar velmunfiqin Allah yolunda xərcləyənlər velmustaqfireena biləshar Süb çağına yaxın Allahdan bağışlanma diləyənlər ayrı-ayrı ailələrdir. Hər ikisində də nə gəldi? Süb çağına yaxın Allahdan bağışlanma diləyənlər. Və Əzəriyyət surəsində bayaqları oxuduğum ayədə veləsharuhum yestəğfirun. O ayədən qabaq görüm uca Allah nə buyurur? Mömin qullarından bəhs edəndə, danışanda, onları vəsf edəndə buyurur ki və kanu qalilan minəllayl onlar gecəni az bir qismini yatarlar. Yəni onlar gecənin çox qismini ibadətlə keçirəllər. Əzəriyə surəsi 17-ci ayət. Allahu Teala gecə ibadətini qeyd elədi eləmədi. Qiyamülləylik qeyd elədi eləmədi. Elədi. Əsəran buyurdu ki, və bil əsһarun yəstəqfirum. V həmçinin süb çağına yaxın Allahdan bağışlanma diləyirlər. Allahu Zə vəcəlla Zariyə surəsi 17-18-ci ayədə gecə namazına ayrıca və süb çağından qabaq istighfara ayrıca zikr edir. Yəni Yahya bin Muazı rahimehullah demişdə budur. Deyəndə ki, qəlbin dərmanı beş şeydir və onlardan üçüncüsi qiyamul leyl idi və dördüncüsü nədir? sübçağı Allahdan bağışlanma diləmək. Və 5-ci dərman olaraq Rəhmanullah buyurur ki, mücələsətu salihin. Salih insanlarla oturub durmaq. Salih insanlarla oturub durmaq qəlb üçün o əsas dərmanlardan birisidir. Və bu Allah səvhəllənin əmridir. Ya ayyuhallazina amanu taqullah. Ey iman edənlər Allahdan qorxun. Bağaq dediyim ki, indi diqqətli olmalasan. Wa kunu ma'a sadiqin. Və sadiqlərlə birlikdə ol. Fasiqlərlə yox. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, "Əl-mər'u ala din xalili." Çöz dostunun dinindədir. Ona görə sələflər deyərdilər ki, sən çalış Allahla ol. Əgər Allahla ola bilmirsənsə, Allahla birlikdə olanlarla ol. Dərəcələrə fikir verin. Yəni biri var, bir dərəcədir, ona deyirlər maallah. Allahla birlikdə olmaq. İnsan nə deyir, nə danışır, hara gedir, hə? Nə edirsə, o bilir ki, və huwa məakum eynəmə kuntum vəllahu innə təaməlunə basir. Siz hərda sə Allah ordadır və bütün etdiklərinizi görəndir. Maallah məqamı budur. İnsanın Allahla bərabər olması. Bu asan deyil. Asan deyil. Onura alim deyir ki, əgər bunu bazarmasan, Allahla olmaq. Heç olmasa Allahla olanlar ki var ha, o Allah dostları. Heç olmasa onlarla ol. Ona görə sadiqlərlə olmaq, onlarla dostluq eləmək qəlb dərmanlarından birisidir. Və sadiq dost kimdir? Müxtəsər olaraq desək, sadiq dost odur ki, o sənə Allahı xatırladır. O səni, sənə Allahı xatırladır. Və ya sadiq dost odur ki, sən onun yanında Allahı xatırlayanda, o sənə kömək edir. Onun yanında Allahı unudanda, o sənə Allahı xatırladır. Ona görə bəzi insanlar var. O insanlar hal-hazırda dünyada değillər. Onlar ölü, ölüblər. Vaxt var idi, öz zamanlarında yaşayıblar və həyatlarını tamamlayıb bu dünyadan köçüblər, ayrılıblar. Onlar hal-hazırda öldülər. Lakin o insanları xatırlayanda insanın qalbi diri olur, diri qalır. Çox qəribədir. Yəni bəzi insanlar var, o insanlar hal-hazırda ölüdülər. Həmin ölü insanları adam xatırlayanda, onların həyatını oxuyanda, onların sözlərini oxuyanda, halbuki o insanlar ölüblər. Sənin qəlbin diri qalır. Və bəzi insanlar var, onlar diridilər, onlarla oturub duranda qəlb ölür. Bu çox qəribədir. Və bu beş şeydir. Qurani tədəbbürlə oxumaq, ikincisi oruç tutmaq, sonra gecə ibadəti, sonra süp çağına yaxın Allahdan bağışlanma diləmək, bir də ki salih insanlarla dostluq etmək, onlarla oturub durmaq. Və dua edirəm ki, Allah səhvəcəllə bizi qəlbimizi salamat eləsin, səlim eləsin. <yibdir> Barakallahu fikum və sallallahu alə Muhamməd və alə alihi və sahbihi və sallam. Əli Davud aləyhissalamın bu bu qardaş çıxarıb ran verərsən. Hə, bir 30 dənə çıxarıb bu rənglini elə əmriyə verək. Hə. Amma bura baxaq da olsun. Ha. Eee, deməli, e, yəni Davud alayhissalam bizdə dedi ki, hədisdə gəlib ki, Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, eee e, ən əfsəl ibadət Davud alayhissalemin namazı idi. O gecənin yarısını yatar, yarısını yatar. Hə? Yarım qalıb üçdə birini ibadət edər, altıda birini yatardı. Bunu qeydləməmişdən qavaq. Kim başa düşüb və necə? İzah elə, eləməyə istəyirəm o citizen. Gecənin üçdə biri belədir ki, üç yerə bölürük, üçüncü hissəsidir. Dördüncü hissəsidir. Axırıncı hissəsində gündüzün isə altı gündüzü altı yerə bölürük. Gündüzü yox, gecənə. Gecənə mərxuslar üç bölürük, üç yerə bir-bir iki. Üç gecədən danışırıq. Gecələr, gecənin yarısını yatırdı. Üçdə birini ibadət edirdi, altıda birini yatırdı və məmlukda üçünü yatır, altınd üçünü də sonra siz təsirlə. Gəl izah edim, aydın olsun. Bilənlər üçün təşəkkür olsun, bilməyənlər üçün də. Ha, çünki biraz hədisi oxuyanda yarısını yatır, üçdə birini e, e, ibadət edir. Üçdə bir deyəndə gecənin son üçdə birə ağla gəlir ki, o deyil, amma ona muvafiq olur. Sonram 6də birini yatır. Bir az onun qarışıqdır. Yəni el-muhim. Məsələn bu işa namazıdır, düzdür mü? İşa namazı. Bu da süb namazı. İşa namazından süp namazına qədər məsələ olan vaxtı tutaq ki 6 hissəyə böldük. 1 2 3 4 5 6. Düzdürmü? 1 2 1 2 3 4 5 6. 6 hissəyə böldük. Bunun belə deyək, yarısı hansıdır? Yarısı budur. Düzdür? Məsələn saat hesabı tutaq ki şa namazı məsələn 8-də misal tut indi bu indi ilin yaya, qışa görə dəyişir. Bu fərqləməz. Bax ki, süp namazı da məsələn 2 ki 6. İndi olan vaxtı böldük yarıya. 50 dəqiqə. 100 dəqiqə. Aha. Bu yaya qışa görə dəyişir, da? İndi təbii ki, burada məsələ budur ki, çətin budur ki, bizdə cəmaatın çoxsu gecənin yarısını yarısından sonra yatır. Biz ora gedirik da. Hə? Ha. Hə. Biz Davud Əleyhissəlamın ibadətini. Gecənin yarısını yatırdı. Yəni işdən sonra indi e, Odemedil işdən həmən sonra. Amma adətən hətta peyğəmbər sallallahu əleyhi və səlləm də işdən e, sonra çox vaxt keçirməzdi. Çox vaxt keçirməzdi. Bir müddətdən sonra yatırdı. Gecənin məğrib götürülürsə işdən. Yox, gecə işdən götürülür. Bu burada işdən götürülür çünki gecənaməsi olduğuna görə şahdan götürülür. Deməli gecənin yarısı yatmaq. Aydın oldu? Yarısı yatıldı. Bu bildik. 1/3-i ibadət, 1/3-i necə yani? Bak, kim göstərər burda 1/3-ünü hansını ibadət eliyirdi? Hansını? 11-dən. Yəni qalan isənin bu hissəsinin elədir, də? Hə? Qardaş dedi ki, bax bu. O deyil, nəcavər. 11-dən. A, indi indi hansı 11-dən ki? 1/3 bu. Üçdə birində, üçdə bu. bu Bəli, yox, yox. Bu yox, da səhvdir, bu da səhvdir. İkisi də səhvdir. Onun yox, yox, yox. ən axırıncı o da səhvdir. Üç cavabda üçü də səhvdir. ən axırıncı. Hansıdır? Yox, o da səhvdir. Yo, gəl bunu 3c-y bölək. 3c-y bölək. Bax, bu bir hissə. Yəni burdan bölsək, buracan bir hissə, düzdürmü? 1 2, bir hissə. 1 2. Bu 2 hissə 1 2. Bu da yəni 1 2 3. Başa düşüldü? Çünki 6 hissəyə bölmüşdük axı. 1. Deməli 1/3-ünü ibadat edər 1/6-nı yatırdı. Deməli Davud əleyhissalam 1/6-nı yatırdı. Bunu yatırdı. Bunun da yatırdı. Yarısını yatırdı, son 1/3-ünü yatırdı, 1/6-nı e, da doğrusu. Və sonra dedi ki, 1/3-ünü də oyaq qalırdı. Yəni bunu. Və bu. Bunu da oyaq qalırdı ibadat. Oyaq qaldığı vaxt bu idi. Niyə görə? Çünki 6 dənə deyil, 6 hissə. Biz niyə görə 6-ya böldük? Çünki hədisdə gəlir ki, 6-da birini yatırdı. Ona görə məcbur 6 hissəyə böləyik. Çünki hətta bilək ki, hansı vaxtı yatırdı. 6 hissəyə böləndən sonra bu 6-nın 1/3-ü hansıdır? 2 2 2. Aydin oldu, necə? Deməli oyaq qaldığı vaxt bax bu idi bu. Deməli, bunu yatırdı. 1/3-ə yatırdı. Yatırdı, yatırdı. Gecənin son e, yarısını yatdı. 1/6-nı da yatdı. Bax, fikir ver. Oyaq qaldığı yer bu idi. 4-nə 5. 4-nə 5. Aydın oldu? İbadət etdiyi vaxt bu idi. İndi baxın. Birdən biri deyə bilər ki, bəs hədisdə gəlir axı gecə ibadəti, ən əfsel olanı hansıdır? Gecənin son 1/3-də. Bu gecənin son 1/3-ünə bu düşür? Düşür. Çünki Bu, bu iki vaxtım var ha, beşincisi. Bu gecənin üstə birinə düşür. Çünki böləndə 1 2 3 gecənin son üçdə birinə düşür bu. Yəni iki həds arasında heç bir ziddiyyət yoxdur. Onu verin. Burada rənglidir indi qardaş kağızlara paylayar. Yəni Allahı ən sevimli namaz Davud peyğəmbərin namazıdır. Fikir verirsiniz? Burada 6 hissəyə bölündü. Düzsümü? 6 hissəyə Və sonra gecənin ilk 1/3-i, gecənin ikinci 1/3-i, gecənin son 1/3-i. Biri. Birinci yarısı, ikinci yarısı. Və bu formada burada baxanda yəni aydın olur. Aydındır? İnşallah ki aydın oldu yəni. Bunu da qeyd edilik. Gecənin son 1/3-i indi burada hansıdır? Son 1/3-i. Hansıdır? 5nə 6. 5nə 6. Son üstə bir. 5nə 6-dır. Namazın yaxsın daha. Elə bil ki, sən ibadət edəndə, yəni dabudələ salam ibadətini götürsək, bununla bunu ibadət nə keçirir? Bu gecənin üstə birinə düşür. Amma gecənin üstə birinin o biri hissəsini yatır. suya yakın durup o istiğfar dediğimiz. Evet. Ve bu Peygamber sallallahu aleyhi ve sellem de böyle oldu. Böyle idi yani. evet.